Karate məsələsində gəldikdə isə karate müdafiə üçün, praktik üçün öyrənmək olar. Müdafiə praktik üçün. Amma ringə çıxmaq olmaz. Yəni, örgənirən bəhanəsi ilə ringə çıxmaq olmaz. Çünki və yaxud da ringə çıxarsa da, yəni zədə verici zərbələr və yaxud da sifətə vurmaq bu şeylər olmamalıdır. Hətta kaska taxsalar da belə. Hətta kaska taxsalar belə yenə olmaz. Amma praktik olaraq müdafiə üçün yönləri, priyomları öyrənə bilər. Bəli. İxlasla.com saytı tərəfindən təqdim olundu.